güzel işi. 1600'e yakın bunun geliri var. Elə, əlavə də özün ağırlı oğlandır. Tək yaşayır özdə. Mənə zəng edib, deyib ki, anası anamdır. Özü də həyatımdır, canım ciyərim. 4 otaq şəhərin mərkəzində. Birinci gündə elçi gəlirlər, adamları ilə gələcəklər bizim studiyamıza. Bunlar istərdən efirdən kənar dedim, yox. Biz efirdən kənar mən. Olmaz. Qoy ictimaiyyət görsün, baxaq, özlərinə inanan adamdır. İnanan adam olmayan, məsələn, elçi gəlməz efirə, düzdürmü? Əlbət. Həftənin birinci gün elçiləri var. Əgər bu qıza ulduzları barışlar, 4 otağı var, anasını da gətirir, oğlan da baxır. Yox, əgər sevər alınmasa bunları ki, ev hazır. Yəni evin açarı əlimizdədir. Olmasa ev hazır. Sen ne şirin sen. Bu ne şirinlikti böyle ya.